Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Gün zəhkirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və bugünkü qonağımız Sadiq Səfir İsfəndiyar Vahabzadə. İsfəndiyar bəy, xoş gəlmiş. Çox sağ olun, xoş gündüz olsun. İsfəndiyar bəy, başlayaq Rusiya-Azərbaycan münasibətlərindən. Bugünkü durumla əlaqədar, bugünkü vəziyyətdə Azərbaycan-Rusiya münasibətləri hansı vəziyyətdədir? Azərbaycan-Rusiya münasibətləri həmişə olduğu kimi. Mən müsbət qiymətləndirirəm hələ ki, amma ardı necə olacaq, sabah necə olacaq, o barədə məlumat verə bilmərəm. Çünki siyasət elə şeydir ki, hər dəqiqə dəyişilə bilər. Ancaq bunu deyə bilərəm ki, və son hadisə də bu, yəni bir 3-4 gün bundan əvvəl Fəxrəddin Abbaszadənin həbsi, mənə elə gəlir ki, müsbətliyə doğru gedir ki, əgər bir nəfər ki, Azərbaycanın əleyhinə danışırsa və Azərbaycan da bunu tələb eləyirsə və Azərbaycan tələbi yerinə yetirilirsə, bunu ancaq müsbət qiymətləndirmə olur. Hələ ki, bugünə bunu deyə bilərəm ancaq. MT-nin arxivləri bildiyiniz kimi açıldı. Sizcə bu prosesdən sonra hər hansı bir həbs və yaxud sensasiyon bir hadisə olacaqmı? Xeyr. Mən, əgər mənim fikrim bilmək istəyirsinizsə, mən deyə bilərəm, sensasiyon heç bir hadisə baş verməyəcək. Çünki və həbsdə gözləmirəm, bilmirəm də nə ola bilər. Amma mənə elə gəlir ki, bu çoxdan açılmalı idi. Necə Baltikanlı ölkələrdə bu açıldı vaxtı ilə dərhal. Yəni SSR dağılandan sonra, Sovet hökuməti İttifaq dağılandan sonra arxivlər açıldı, səhv eləmirəmsə. Bizdə birə qədər yubadıldı, amma bilmirəm bu nə effekt ola bilər. Heç nə deyə bilmərəm bu barədə. Qayıdaq Fəxrəddin Abbaszadə məsələsinə. Xaricdə yaşayan azərbaycanlılar, fəallar Fəxrəddin Abbaszadənin muxtariyyət istəməsinə haqq qazandırır. Sizcə bu nə dərəcədə qəbul olunan bir hadisədir? Əvvəla mən onu deyim ki, ötən çıxışlarımın birində mən çıxış eləmişdim. Demişdim ki, talışlar da mənim qardaşımdır, kürdlər də, lahıcılar da, ləzgilər də, avarlar da, kürdlər də mənim qardaşlarımdırlar. Və bunu heç bax özümdən ayırmamışam, onlar da bizi özlərindən ayırmasınlar. Biz bu torpağın övladlarıyıq, bu torpaqdan çıxmışıqsa hamımız, deməli Azərbaycan övladıyıq və heç kim deməsin ki, kimdənsə inci düşübsə, Azərbaycanı tərk eləyibsə, bunu haqq vermir ki, öz incikliyini biruzə vermək xatirinə bir ölkəni söysün, qaralasın. Bilirsiniz, Fəxrəddin Abbaszadəni mən 6 ildir, demək olar, izləyirdim. 6 ildir. Necə izləyirdim? Bu Peterburqda, biz birbirimizi tanımırıq, heç salam melikimiz də yoxdur. Amma bunun hər bir addımını mən bilirdim ki, bu hara getdi, haradan gəldi, kimlərlə görüşdü. Bu tez-tez gəlirdi Belarusiyaya. Çünki bu Peterburqda yaşayırdı və bunun dayaq nöqtələri Belarusiyada yerləşirdi. Bu tez-tez gedib gəlirdi Belarusiyaya. Və Belarusiyada bunun emisarları var idi. Bir təxminən 7-8 nəfərə qədər. Bunlar Belarusiyada səhv eləmirəmsə bir 8-9 minə qədərdilər. Və hansı ki fəallar var idi, 18-10 nəfərə qədər, hansı ki bunlar bunun hər bir diktəsini yerinə yetirirdilər. Mən Moldova-da işləyirdim. Moldova-dan dəyişdirildim Belarusiyaya, amma dəyişəmişdən 3-4 ay hələ mən Moldova-da idim. Mən Belarusiya haqqında öyrənməyə başladım ki, Belarusiyada nə kimi hadisələr baş verir. Və çox qəribə gəldi mənə. Gördüm burada nəinki 2 trəlik, lap 10 trəlik var burada. Və Fəxrəddin Abbaszadə deyilən şəxsində 2 nəfər fəalı var idi. Biri səhv verilməmsə adı Şahin idi, digəri də ki Mirzə deyirdilər. Bu Mirzə nə işə baxırdı bilmirəm. Şahinin gəlməsinin qreysin qadağan eləmişdilər Azərbaycana. Amma Mirzə ildə heç olmaya 2 dəfə gəlirdi Azərbaycana. Və bu adam qatı, son dərəcə anti-Azərbaycan, anti-milli bir adam idi. Və adi bir şey deyim sizə. Bu qəzet buraxırdılar orada. Adı Toluş qəzetin. Toluşa sadə burada çıxırdı, onların nəşr etdiyi, dərc etdirdiyi qəzet Toluş adlanırdı. Və bu Toluş qəzetində Fəxrəddin Abbaszadənin özünün yazısı var idi ki,
mən özüm tarixçiyəm, yəni Fəxrəddin yazırdı. Və antropologiya görə Azərbaycanın, Azərbaycanlıların beyni elə inkişafdan qalıb ki, bunlar bəşəriyyətə dahi verə bilməzlər. Məsələn, Nizami bizim şairimizdir, Babək bizim qəhrəmanımızdır. Məsələn, belə-belə sərsəm-sərsəm sözlər deyirdi. Və sonra da deyirdi ki, Allah deyir, bu türkləri yaradıb farslara qul olmaqdan ötürü. Və bu qəzet materialını mən 4-5 mən bilən səhv eləməmsəm. Amma üçünü dəqiq biləyəm ki, göndərmişdim Azərbaycana Xarici İşlər Nazirliyinə. Göndərmişdim ki, belə bir cəfəngiyyət yazırlar. Və bunun qarşısını almaq lazımdır. Amma bu qəzet çıxırdı, qeyri-legal çıxdığına görə bunun qarşısını almaq mümkün deyildi. Mən bilmirdim, bu Sankt-Peterburqda çıxır, ya Moskvada çıxır, ya Belarusiyada çıxır. Amma bu nəşr olunurdu bu. Və deyir, o həmin yazıların birinə deyirdi ki, bu Cənubi Azərbaycanda yaşayan azərbaycanlılar ki var, türklər deyirdi. Onlar türk deyirlər, Azərbaycan demirlər. Bunlar farsa qul olmaqdan ötürü yaranıblar. Bunlar quldular. Azərbaycanlılar hər səndə bunları rəqəmin çox böyüdürlər, şirdirlər, deyirlər 50 milyonuna qədər. Əslində 10-15 milyondur. Və bunlar da ki, hamısı, necə deyirlər, üzr istəyirəm ifadə demək ki, türkə xər. Yəni ki, uzun qulaq türk. Yəni bu mənada belə verirlər. Və Azərbaycan da bizim torpağımızı işğal eləyib. Söhbət hansı torpaqdan gedim, onu bilə bilmirəm. Bu deyirdi ki, Lənkondan, Lənkəran, Lənkon deyirlər. Lənkərandan, Lənkondan tutmuş Hacılıya qədər. Hacılı da yəni ki, Cəllabaddır. Keçmiş adı olub Hacılı, sonra Astraxan bazarı, sonra da Cəllabad. Bizim torpağımızda, əzəli torpağımızda Azərbaycan bunu işğal eləyib. Həmin qəzetdə yazılmışdı. Mən də qəzet materiallarını göndərdim Azərbaycana. Yəni Xarici İşlər Nazirliyinə. Qətiyyən bir reaksiya olmurdu. Bu çox təhlükəli bir söz idi. Hətta deyirdi ki, Azərbaycanda, Azərbaycan nə deməkdir ümumiyyətlə, mənasız bir yerdir. Burada, deməli, 2 milyon yarım, 3 milyon talış yaşayır. Təxminən 3 milyon kürt yaşayır. Təxminən 2 milyon ləzgi avar yaşayır. 1 milyon tat yaşayır. Yaxşı, bəs Azərbaycanlı yoxdur burada. Bu qəzet materiallarını mən göndərdim, reaksiya yox idi. Heç bir qətiyyən. Və bu qəzet də kimlər tərəfindən maliyyələşdirilirdi? O, biraz izə düşdüm mən. Və belə məlum oldu ki, bu qəzeti maliyyələşdirirdi. Ermənistan, erməni diasporu. Orada erməni diasporu. Və bir də ola bilsin ki, mənim səhv etmirəmsə, mənim zənnimə görə İran səfirliyi bunu maliyyələşdirirdi. Çünki qəzet çıxartmaq adi məsələ deyil. Bir qəzetdən başqa bir jurnal da bunlar dərc etdirirdilər. Bunların gerbi, bunların emblemi, hər bir şey var idi burada ki, yəni ki, biz Azərbaycanlı deyilik. Ümumiyyətlə, Azərbaycan adında yer yoxdur bu dünyada. Bu dəfələrlə qəzet nüsxələrini səhv eləmirəmsə, jurnalın birini də mən göndərmişdim Azərbaycana, qəti reaksiya olmamışdı. Heç elə bil ki, belə bir hadisə baş verməyib. Hətta mən səhv eləmirəmsə, mənim aldığım məlumata görə Fəxrəddin Abbaszadənin bir neçə kitabı da çıxıb Azərbaycanda. İndi bu Azərbaycanda çıxıb, ya fleşka vasitəsilə keçiriblər, ya kitabı bura gətiriblər, onu deyə bilmərəm, amma gömrükdən nətəri bu keçirib. Bilirsiniz, bu Xarici İşlər Naziri, Nazirliyi nəyə görə reaksiya vermirdi belə bir şeyə? Heç bir şeyə reaksiya vermirdi. Çünki bu sinənin altında döyünən ürək milli olmalıdır. Bunu mən hər də demişəm, təkrarlayıram, gəndə deyəcəyim ki, sinənin altında döyünən ürək milli olmalıdır. Milli olmasa heç nədə bilməsidir. Və biz, mən məhdəl qalırdım ki, necə oldu ki, bunun yazıları, bu qədər təhlükəli bir yazılar dərc olunurdu? Qəzet də göndərilirdi Azərbaycana və buna heç bir reaksiya verilmirdi. Amma siz təsəvvür edin, adı bir misal çəkim sizə. Mən Moldovada işləyəndə gedib Qaqauziyada mən dərs deyirdim, yəni Komrat Universitetində. Yəni Kişinyovdan aralıdı 120 kilometr. Onların dinləri xristiyan dinidir, amma dilləri türk dilidir. Eyni ilə anlaşılır. Mən orada Azərbaycan tədris mərkəzi açdım. Kafedrə yaratdım və kafedrə bir günə qədər mənim adımla bağlıdır. Şəklim də vurublar oradakı. Həmən universitetin də önünə Ulu Öndər Heydəriyevsin büstünü qoydurmuşam.
Dərhal buna reaksiya verdilər ki, nəyə görə gedirsən sən? Komrat həftədə iki dəfə mən gedib dərs deyirdim orada Azərbaycan ədəbiyyatımla. Yəni, məqsəd Azərbaycan ədəbiyyatı deyildi. Məqsəd bu Qarabağ hadisələrini işıqlandırmaq, yetişməkdə olan gənc nəslə izah eləmək idi. Və məqsəd bu idi. Buna dərhal reaksiya bildirdilər Azərbaycan. Amma hansı ki, bu məsələ bu boydakı təhlükəli mən cümlələri göndərmişim, qəzeti mən göndərmişim, qəzetə reaksiya vermədilər. Belarusiyada olanda hətta, Belarusiyanın bir qədər deməli, aralıda Litva ilə sərhəddə yerləşirdi bir 2-3 kənd vardı, burada Karaimlər yaşayırdılar. Karaimlər də bilirsiniz, onlar da çox qəribədir. Dinlərinə görə Yahudidirlər, amma dilləri türk dilidir. Türkçə danışırlar. Bunlarla müəyyən də yaxınlıq elədim və nəticədə yox olmaz. Amma bu boyda, məsələn, Fəxrəddin Abbaszadənin yazdığı yazılar ki, var idi, onu mən göndərirdim, buna əhəmiyyət verən olmurdu. Yenə deyirəm ki, gərək bu sinənin altında döyünən ürək milli ürək olsun. Milli ürək olmasa heç nə əldə edə bilmərik biz. Təsəvvür edin ki, biz öz adımızı deməyə ehtiyat edirik. Bir rus jurnalisti olub, Mikhail Menshikov, onun bir kitabı var, National Imperia. Orada qəribə söz yazdı, deyir ki, birinci rus dumasında polyak deyir ki, mən polyakam. Tatar deyir ki, ya tatarin. Ermən deyir ki, ya ermenin. Amma rus deyə bilmir ki, mən rusam, deyir ya rasiyanin. Biz deyə bilmirik, öz adımızı deyə bilmirik ki, mən türkəm. Mən deyirəm, azərbaycanlıyım. Yaxşı, əgər mən azərbaycanlı deyirəmsə, onda bu haradan çıxdı? Sən deyirsən ki, mən yox, mən azərbaycanlı deyiləm, talışam. Axı bu torpaq Azərbaycan torpağıdır. Ay Fəxrəddin Abbaszadə, axı sən burada böyümüsən, burada oxumusan, Azərbaycan çörəyini yemisən, Azərbaycan suyunu içmisən, Azərbaycanda müdafiə eləmisən, universitet bitirmisən, müdafiə eləmisən, olmusan elmlər namizədi. İndi desən ki, talışqı uçonu deyirsən. Elmlər namizədini mən hələ alim saymıram. Bu namizəddir, alimliyə namizəd kimi. Bilirsiniz, bu çox təhlükəli məsələdir. Və orada da bir Azərbaycanlı rəssam var idi. Həmən Azərbaycanlı rəssam da bir şəkil çəkmişdi. Şəkil də bağışlamışdı. Bu Fəxrəddin Abbaszadəyə bir də Əlikram Hümbətova göndərtmişdi. Şəkil də arxasında yazmışdı ki, Əlikram Hümbətov Talış millətinin Şeyx Şamili, bu Fəxrəddin Abbaszadə də Talış millətinin Cohar Dudayevi. Və buna qədər belə azınlıqlar baş alıb gedirdi. Özü də çox qəribədir. Bunlar İran səfirliyinə rahat girib çıxırdılar. Amma bizim səfirliyə qətiyyən gəlmirdilər. Mən Moldovadan Belarusiya təyin olunanda mən gəldim, bunları yığmaq istədim bir araya. Bir müddətdən sonra bunlar gəldilər, deməli, söhbət əsnasında mən də özüm təqdim edirəm. Deyirəm ki, filan kəsəm, filan kəsdən, filan yerdə işləmişəm, filanı. Bu da bir-bir özdən təqdim edirlər. Çatdım bir nəfərə, mən Şahin deyən, demirəm Şahin ona. O da mənlə ərlə görüşürdü, Talış Muğan Respublikasının baş naziri. Mən baxdım bunun sifətinə, bir kəlmə sözüdüm, dün, üzr istəyirəm ifadəmi ki, dur, rədd ol burdan. Onu mən qovdum. Bu nə deməkdir, Talış Muğan Respublikasının baş naziri. Sən demə, bunlar artıq vəzifələr də bölüşdürürlər. Biri spikerdir, biri baş nazirdir, biri prezidentdir. Əslində qalsa Əlikəm Hümmətov isə özü Talış dövlüyü. O Talış dövlüyü ki, Hümmətov. Amma bu, necə edilə, xaricdə yaşayan Azərbaycanlardan biri, ikisi durub çıxış edir, deyir ki, bu, axı bu Fəxrəddin Abbaszadə nə istəyir axı? Pis şey istəmir ki, muxtariyyət istəyir. Yox, muxtariyyət istəmir o. O istəmir muxtariyyət. O deyir ki, bu ərazini Azərbaycandan qoparıb birləşdirmək İrana. Və bu dərəcədə və bunu da necə deyirlər, arxasında duranlar var. İndi mən çox qəribə gəlir mənə. Mən gedirdim, gəlirdim Azərbaycana da. Test olmasa ildə bir dəfə, iki dəfə gedib gəlirdim, özü VIP zalından keçirdim, diplomatik pasportdan keçirdim,
mənim çantamı gömrük çox diqqətlə canı dildən yoxluyurdu ki, mən nə aparım, nə gətirirəm. Amma bunlar gedib gələndə, kitabları aparıb gətirəndə, qəzetləri aparıb gətirəndə, bunlar yoxlamırdılar. Nəyə görə indi kim bilə bilməm. Məhbətdə mən yoxlanılmalıyam, çünki mən Vahabzadıyam. Vahabzadı yoxlanılmalıdır hər yerdə. Nəyə görə indi kim bilə bilməm. Mən gedib dəstəyirdim Qaqauziyada buna etiraz. Karayimlərlə görüşürdüm etiraz. Amma bunların məhdublarını mən göndərəndə, qəzetlərini göndərəndə buna reaksiya vermirdilər. Bizim milli bayramımızdır. 6 dəfə milli bayram keçirdim 6 il ərzində də. 5 il 9 və 5 il 10 ərzində. Təsəvvür edin ki, mən bizim bayramımıza gəlmirdilər bunlar. Dəfələrlə dedim, bizim bayramımıza gəlmirdilər. Amma İranın milli bayramına bir dəfə səfirlərə dəvət edirdilər də. Məsələn, mən gəlmişdim, bunlar özlərini elə aparırdılar, elə bilir ki, özlərinin milli bayramlarıdır. Bax, bu dərəcədə. İndi hamı toplayırdı informasiya bir-birindən, sonra bunlar Ermənistanın milli bayramına gedirdilər. Bəli. Ermənistan milli bayramına gedirdilər. Və bunların xanımları da Ermənistan diplomatlarına, həyat yoldaşları rəfəqəlik edirdilər. Bunların hamısı Bakıya göndərilirdi. Diplomatik poçt vasitəsilə və yaxud da özüm gəlinə gətirirdim və yaxud da məxfi göndərirdim. Bunların heç birinə adekvat reaksiya olmurdu. Elə bir belə də lazımdır. Qeyd etdiyiniz o Fəxrəddin Abbaszadənin yazıları və kitabları Azərbaycana rahatlıqla gətirilir və sizcə bunun qarşısını almaq üçün və yaxud bununla bağlı hökumət hansı addımlar atmalı idi? Səfirlik nədən ötürdü bəs? Məsələn, mən oturmuşdum səfirəm. Mən gəldim, dedim, bir aydan, ay yarımdan sonra artıq bildim ki, kim nə ilə nəfəs alır artıq. Və hər biri haqqında da məlumat göndərirdim mən Azərbaycana. Artıq deyirdim ki, Əli nə fikirləşir, Vəli nə fikirləşir, Pirvəli nə fikirləşir. Və deyirdim ki, məsələn, bəyək dediyim adını çəkdim, Mirzə adında adam. Bu Mirzə adında adam gedib gəlir. Və kitablar nə təri olub keçib bu tərəfə. Çox qəribədir. Və bunun, axı mən yazıb göndərmişəm. Və buna rəğməndə bunun yoxlanılmalıydı. Bu adam artıq gələndə ya aeroportda bu artıq yoxlanılmalıydı ki, bu adam nə gətirir özü ilə. Bunu bilməliydilər. Bunu bilməliydilər. Bilirsiniz, bir din olanda, din nəsə, din məsələsi olanda dərhal MT-nin münasibət bildirir. Amma milli məsələ olan nəsə MT-nin münasibət bildirmir. O zaman MTN var idi. Sözsüz ki, mənim yazılarım, bilmirəm, bəlkə bəziləri gedir MTN-ə gedib çıxırdı. Mən dəqiq deyə bilmərəm. Ola bilməz ki, bu gedib çıxmasın. Və yaxud da siz MTN də bunun əhəmiyyət vermirdi. Bunun qarşısını almaq olardı bu yazıların çıxması. Din məsələsindən dərhal reaksiya verilir. Amma milli məsələdə reaksiya verilmir. Mən Türkiyəm deməyə mənim ixtiyarım yoxdursa, mən nə qədər ki, öz adımı deyə bilmirəm, nə qədər ki, mən deyə bilmirəm ki, mən Türkiyəm, Fəxrəddin Abbaszadələrin hər gün sayartasıdır. Nə qədər ki, mən öz milli mənsubiyyətimi deyə bilmirəmsə. Yaxşı, Azərbaycan torpağın adısa, niyə bunlar digərləri bunu deyə bilirlər? Mən yenə deyirəm, Talış da mənim qardaşımdır, Kürt də mənim qardaşımdır, Ləzgi də, Avar da. Amma bu heç kimə səlahiyyət vermir, ixtiyar vermir ki, sən xaricdən kənarda, Azərbaycandan kənarda olasan və Azərbaycan əleyhinə belə təbliğat işi aparasan. Bunun qarşısında olardı, siz deyən ki, bu gəlib düşürsə, mən də məlumat verirdim. Siz təsəvvür edin ki, mən deyirdim ki, filan kəs çıxdı artıq, bilet alıb filan reislə gəlir. Deməli, hesablamalıdır ki, 3 saat 15 dəqiqədən sonra təyyarə enir. Özə VIP-dən keçmir, adı zaldan keçir. Bunu da gömrüyə başqa adamlara qoya bilərdilər, yoxlatdıra bilərdilər, eləmirdilər. Bunu çox gözəl bunun qarşısını almaq olardı, həmin bu kitabların. Mən bilən, əgər bu kitab da keçirməyibsə, fleşka keçiribsə özü ilə, fleşkanı da yoxlamaq olardı.
Bunun qarşısı alına bilərdi. Vaxt ayırıb suallarınıza cavab verdiyiniz üçün sizə təşəkkür edirəm. Bilmirəm nə qədər cavab verə bildim suallarınıza, amma bacı çalışdım ki. Təşəkkür edirəm. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Müzakirə saatının bugünkü qonağı sabiq səfir İsfəndiyar Vahabzadə idi. Sağ olun, salamat qalın.